ABŞ prezidenti seçilen Donald Trump'ı andiçme merasimine üstün kalmış mehkemeye veriblər. Ötən il oktyabrında Trump'ı seksualik sınamada ittiham edən Samir Zervos adlı qadın şərəf və ləyaqətinin qorunması iddiası ilə mehkemeye üst tutub. Zervos deyir ki, milyarder onu yalancı adlandırdığına görə mehkemede üzr istəməlidir. In order to obtain justice. Ədalət bərpa olunmalıdır. Hesab edirik ki, cənab Trump gecənin ortasında Twitter'da məlumat göndərmək əvəzinə məhkəmədə xanım Zervos'un ittihamına cavab verməlidir. Samir Zervos 2006-cı ildə Trump'ın aparıcı olduğu Tələbə adlı şov proqramda iştirak edib. Onun sözlərinə görə 2007-ci ildə işə düzəlmək üçün Trump'ın yanına gələndə milyarder ona seksual xarakterli hərəkətlər edib. ABŞ'da prezident seçkisi kampaniyası zamanı Donald Trump'ın 2005-ci ildə qadınları təhqir eləməsi və onlara sataşması ilə bağlı audio yazı peyd oldu. Trump isə bu səs yazısını sadəcə oğlanların öz aralarında çərənlənməsi adlandırdı. Bundan sonra 12 qadın ona qarşı seksual qısnama ittihamları ilə çıxış elədi. Samir Zervos və digər qadınları yalancılıqda ittiham edən Donald Trump isə onları məhkəməyə verməklə hədələyir.